Azərbaycan Xalq Cümhuriyyəti ilə bağlı çətinlik çəkirsənsə, elə isə axıra qədər qulaq as. Azərbaycan Xalq Cümhuriyyəti prezidentli respublika deyil. Azərbaycan Xalq Cümhuriyyətində konstitusiya qəbul edilməyib. Azərbaycan Xalq Cümhuriyyətində Müəssislər Məclisinə seçkilər keçirilməyib. Azərbaycan Xalq Cümhuriyyəti aqrar məsələni həll etməyib. Azərbaycan Xalq Cümhuriyyətində latın qrafikalı əlifbaya keçilməyib. Azərbaycan Xalq Cümhuriyyəti Sovet Rusiyası ilə heç bir sosial, iqtisadi, mədəni əlaqə qurmayıb. Azərbaycan Xalq Cümhuriyyəti Ermənistanla mübahisəli ərazilər məsələsini həll etməyib. Azərbaycan Xalq Cümhuriyyəti İranla hərbi müqavilə bağlamayıb. Azərbaycan Xalq Cümhuriyyəti heç bir beynəlxalq təşkilata üzv qəbul edilməyib. Azərbaycan Xalq Cümhuriyyəti dövründə məktəblər istisna heç nə milliləşdirilməyib. Araz Türk Respublikasının yaradılması Azərbaycan Xalq Cümhuriyyətinin heç bir tədbiri deyil və nəhayət Azərbaycan Xalq Cümhuriyyəti dövründə rəsmi şəkildə himn qəbul edilməyib. Tarix üzrə faydalı məlumatlar əldə etmək istəyirsinizsə, siz də dərslərimizə qoşula bilərsiniz.